Salam hamını xoş gördük. 2017-ci il Hyundai Tucson'dur. 700 Course robot korobkadır. Deməli, maşında P192 177 kodu verirdi. O da üst aktuator verirdi. Yəni bu bizim təcrübəmizə baxılaraq, yəni bir diaqnostika verilmişik. Deməli, baxın, bunun qabaq hissəsində hansı ki bu rıçaqlar keçirən hissədə baxın sökmüşük. Deməli, bu motorçikin iç tərəfində plasmas var. Baxın, iç hissədə. Burada bu hissədə plasmas var. Bu plasmas çıxıb. Bu plasmas çıxdığına görə rıçaqı darta bilmir arxa hissəyə. Deməli, indi bunun yenisini əvəz edəcəyik. Yenisini əvəz edəcəyik ki, maşın həm arxaya geçsin, həm də ikinci skorsdan çıxsın. Hansı ki, buradakı rıçaqları idarə edir. Və skors atır orada. 2017-ci il Hyundai Tucson'dur. P192 177 kod verir. Deməli, əziz qardaşlar, baxın, həmin o vilkanın iç hissəsidir. Düzdür, məndə söküyü var idi deyə sizə bir dənə dəqiqliklə göstərim. Baxın, bu hissə iç hissədən qırılır. Baxın, bu hissə iç hissədən qırıldığına görə burada plasmas çıxır. Bu da işlənmişdir. Baxın, hər şey üstündədir plasması. Bax, belə bir şey olur içərisi. Belə bir şey olur. Bundan qabaq bir dənə maşın vardı, onu düzəltmişdim. Onun problemidir, bax. Bu da kod verir. P192 177 kodu verir. Həmin bu kod bunu verir. Bu detal verir. Deməli, bu detalın iç hissəsi iç hissəsindədir, bax. Burada iç hissəsində həmin bu vilka var. Vilka iç hissəsindən qırılır deyə üst aktuatorun aşpikasını verir. Çox adam alt motorçiki dəyişir, ondan düzəlmir. Yəni o deyil, problem bundadır. Hansı ki problem var buradadır. Bunu dəyişirsən, bu detalı dəyişirsən, düzəlir. Bu da işlənmişidir. İndi işlənmişini sökəcəm sabahları. Söküb qoyacam üstünə.